Belə. Hər vaxtınız xeyir. Yenidən axşamınız xeyir olsun, əziz həmvətənlər, dəyərli soydaşlar. Niyə yenidən deyirəm? Çünki indi mən başqa bir mövzuda efirdəydim. Başqa bir studiyada efirdəydim. Vətən uğruna azadlıq studiyasında. Və Əjdər bəy də bu mövzuda biz ondan danışmışıq. Mübariz bəyin azadlığı uğrunda deməli mübarizədə belə deyək. Həmin mübarizlərdən biri də Güney Azərbaycan Demokratik Türk Birliyinin rəhbəri Əjdər bəy Tağızadədir. Əjdər bəy, indi bu proqramdan əvvəl mən bir canlı yayım açmışdım. Həmin canlı yayımda Mübariz bəy haqqında danışırdıq. Mübariz bəyin məhkəməsinə sayılı günlər qalıb. Bəlkə bir az siz de ürək sözləri deyəsiniz və əsas mövzumuza keçək. Sayın Rahim Bey, her vaxtınız xeyir olsun seyircilerin de ve her yanda Azerbaycanlı ve Azerbaycan Türkleri var, aziz milletimiz her yanda vardırlarsa, yaşayırlarsa onların da her vaxtları xeyir olsun. Bilirsiniz ki, indi Azerbaycan bir ağır günleri keçir. Yani hem qələbəli günlerdi, hem de bu 44 günlük savaştan sonra, əks-hücumdan sonra bunun, bu tsunaminin dalgaları gelir, yetişir ve bildiğiniz kimi istese, ister Avrupa'da, ister Rusya'da ve başka yerlerde demek ki əks kuvveler yola düşübler ve ha belə Azerbaycan'ın özünde de buna can atırlar. Ve bilirsiniz ki Ermenistan indi ister siyasi hakimiyeti, elitası, her bir şeyi tamamıyla devletçiliğini çalışır kurtarsın. Yani bir qumara el vurmuştular ki indi bilmirlər ki hansı deşikdən çıxsınlar ve bize karşı, büyük Türk milletine karşı tamamıyla demek ki Türkiye'nin, Türkiye Cumhuriyeti devletinin, bizim devletimizin, Azerbaycan Cumhuriyeti devletinin kenarında durması, milletimizin kenarında haklı olarak durması, milletimiz de bunu bərkləyirdi. Özellikle bu 30 il içinde ve bilirsiniz ki indi bir zaman zaman söylenir ki iki devlet bir millet, ama bizim talihimiz, bizim demek ki her bir şeyimiz birbirine bağlıdır. Tarihimiz, kültürümüz, dilimiz, medeniyetimiz, biz bir milletik. Oğuz elinden biz gelmişik, Qayı elinden hiç ve Türk'ük. Ve burada Azerbaycan'da yaşayan bütün, siz bildiniz ki bütün xalqlar ve Azerbaycan xalqı birlikte Türkiye Cumhuriyeti devletinin manevi ve her taraflı desteğiyle yani biz aslında tekçe Ermeni ya yok, ben altını sızıp diyorum, biz tek Ermeninin mifini sındırmadık. Böyük Rusya deyilen o böyük mifte sındı. Eğer Ermeniden söhbət gedirse, bu Ermenini Ruslar özleri de deyirlər, ellerinde illerdi İstanbul ağızlığıyla desek, becerip, böyüdüp, saxlayıp ve onun bunun üstüne çişkirdirdiler. Əməldə Azerbaycan demek ki ordusu ve Azerbaycan'da bizim milletimiz ve bizim devletimiz ve bizim kenarımızda Türkiye Cumhuriyeti'nde milletimiz, devletimiz her taraflı imkanlarıyla birlikte ve demek bu Rus'un hem öz mifini hem de ortaya attığı bu eybəcər, bu faşist ve bu yırtıcı dəstənin de kitabını bağladı. İndi bilirsiniz ki Azerbaycan'da biz, siz bir dənə etmen Sayın Rahim Bey mətbuatı izleyirsiniz. Bizim demek ki hala bu son əks hücumumuzda ordumuzun əks hücumunda bazı bizim əsgərlərimiz əsarətə alınmışdılar və görürdünüz ki, o əsgərlər necə bir Azərbaycanlı kimi, o ermənilər ki artıq əski danışanlar yaralı yaralı onların da cavabını verir və dövlətimiz de vaxtı əldən vermədən o əskərin şəklini görəndə və az günlər içində o əskəri vətənə qaytardı və qaytarır o əskərləri də, dövlət işləyir. İndi siz buyurdu Sayın
Mübariz bəyin haqqında biz burada geniş danışmışıq. O bir Azərbaycanlı deyil. Demək ki, öncül bir biznes adamıdır. Yəni öz ayağının üstə duran bir kişidir. Və bilirsiniz ki, Azərbaycanda hətta Azərbaycan demək ki, hakimiyyətində belə millətimizin içində aparıcı, siyasi, ictimai xadimlər, adamlar belə bu insanın ədalətli haqqına qoşmasını istəyirlər və bu adam Azərbaycana bir çətinlik yaratmayıbdır. Hər zaman Azərbaycanın milli atributlarına, dövlətinə sadiq bir adam kimi və siz bilirsiniz ki, hətta bu əks hücumda ki, bizim ordumuz onda doğrudan da böyük bir tarix yazdı. Sayın Mübariz bəyin demək ki, dəstəyi. Məsələn, mən özüm Azərbaycanlıyam, indi Cumhuriyyətdə. Məsələn, mən gözləyirdim ki, bizim bu milyardlarla, bunu sayın dövlət başçısı dəfələrlə söyləyib ki, o jurnalistlərlə danışanda, brifinglərdə də söylədi ki, demək bizdə bəli korrupsiya var və bunlar alınırlar, həbsə alınırlar. Amma bu həbsə alınan bu korrupsiyonerlər və bu rüşvətxorlar milyardlarla bunlar talayıblar. Hətta bu savaş dönəmində belə bunların ürəyi rəhmə gəlmədi. Bunlar millətsiz, vətənsizdirlər. Talayıblar, biri çıxıb qabağa demədi ki, 1 milyon dolar da mən misal üçün yarım milyon dolar bu ordumuza kömək edirəm. Bunlar taladılar bu Azərbaycanı 10 milyardlarla apardılar İngiltərələrə. Var da hamısı var sənədlər və yaxud ora burada gizlətdilər və demək ki, gəmilərlə daşıdılar. Amma bu ortada Mübariz bəy özü, mən izləyirəm hər şeyi, başqa bir çətin durumdadır. Öz işindən, azadlığı bunun əlindən alınıbdır, ailəsindən və yaşlı ata-anasından, uşağından ayrı durubdur. Mən Türkiyə Cumhuriyyəti dövlətinin o ədalətinə inanıram. Yəni orada qanunverici və qanunqorucu orqanlar, yəni bu məsələyə məhkəmə sistemi bu ədaləti bərpa edəcək və kimsələr hansı tapşırıqla, hansı söhbətlə belə bir icafa əl atıblarsa onun qarşısı alınacaq. Və nədən söylədim bəy o əskərimizin əhvalatını? Yəni bizim dövlətimiz də, millətimiz də və Türkiyə Cumhuriyyətində olan söz sahibi kişilər də yəni bu məsələdə baxmalıdırlar ki, Mübariz bəy Azərbaycanlıdır, bu Azərbaycan vətəndaşıdır, Türkiyə Cumhuriyyəti vətəndaşıdır. Nə Türkiyə Cumhuriyyəti dövlətinə bir zərər verib, nə Azərbaycan Cumhuriyyəti dövlətinə. Və bunun hüquqlarının müdafiəsi birinci növbədə rəsmilərin boynunadır və bizlə hamımızla gözləyirik. Yəni biz kör gözlə bu həvadisə baxmayırıq. Yəni indi kimsələr ay qısqanır ki, nədən demək ki, Mübariz bəy gəminin adı Məhəmməd Əmin bəy Rəsulzadə qoydu və yaxud elçi bəyə münasibəti belə Mübariz bəy demək ki, gənc uşaq deyir ki, Mübariz bəy özəlliklə bu 90'ların başlanğıcından demək ki, gənc insan olub, hər şeyi gözü ilə görüb və bu millətin formalaşması, dövlətin bərpası, dövlətin qurulması, istiqlalımızın bərpası, bunların hamısını görüb və bu günləri də siz hətmən bilirsiniz ki, onlarca Azərbaycanlını və Azərbaycanlının xəstəsini, ziyalısını, gəncini, onun öğrencisini Türkiye'de kanatının altına alıbdır ve bunu da herkes yapır. Biz her zaman bunu gözləyirik ki, başkaları hiç olmasa bunu yapsın ve bu gündə də Sayın Rahim Bey, mən fikir edirəm ki, Mübariz Bey öz ədalətli haqqına qoşacaq, Türk ədaləti onu demək ki, çətinliklə qarşı-qarşıya qoymayacaq. Mən belə düşünürəm, yəni Türkiyədə qanun işləyir, hüquq işləyir və o adamlar ki, belənsi bir işlərə, qarayaxmalara və başqa şeylərə əl atıblar, onlar özləri sonra çətinlik çəkəcəklər. Yəni bu məsələ Türk dünyasında özəlliklə iki cümhuriyyətimizdə hələ Türkiyə Cumhuriyyəti Dövləti və Azərbaycan Cumhuriyyəti Dövlətində belənsi oyunların demək ki, yavaş-yavaş qarşısı alınır belənsi adamlara və hansı bir qurumlar ki, bu oyunlardan çıxırlar, onların demək ki, əl-ayağı yığışdırılır və yığışdırılacaq da. Çünki nədən? Ona görə ki, bugün Azərbaycanda hələ millət və onun cocuğu, əsgəri, onun zabiti meydandadır, cəbhədədir. Türkiyə Cumhuriyyəti dövlətində mən gözümlə gördüm, Türkiyədə idi, millət meydandadır. Yəni, böyük bir gəlişmələr var, yeni bir
devri başlanır, yeni bir era başlanır. Ona göre de bir Azerbaycanlı öz ayağının üstünde durubdur ve özü de Türkiye Cumhuriyeti devletinde ona elensi şərait yaradıb, özü de çaba gösteribdi. Ona karşı gerek bütün o izhafların, bütün demek ki çatışmamazlıkların karşı alına. Biz de hamımız arzu edirik ki, her bir soydaşımız kimin Mübariz Bey de öz işine, yuvasına, ailesine, atanasına qayda. Çok teşekkür ederim Vəcər Bey. Aslında bizim mövzumuz olmasa da, bu indiki programın mövzusu olmasa da, değerli Azerbaycan'ın değerli oğlu Mübariz Məsumovun, vətən oğlu Mübariz Məsumovun haqqında geniş məlumat verdiniz və onun həbsdən azad olmasını dilədiniz. Ona görə də dərin sizə təşəkkür bildirirəm. Gələk keçək mövzumuza. Əcər bəy, 44 gün müharibə oldu və bu 44 gündə Azərbaycanın demək olar ki, bütün işğal olmuş rayonları hamısı Azərbaycana qaytarıldı. Azərbaycanın yurisdiksiyasına qaytarıldı. Azərbaycan öz hüquqlarını o həmin torpaqlarda bərpa elədi. Və Azərbaycan prezidenti cənab Ali Başkomandan İlham Əliyev azad olunmuş yerlərə səfər etdi. Birinci vitse prezident Mehriban xanım Əliyeva ilə birlikdə səfər etdi və o səfərlərin biri də Xudafərin körpüsü idi. Əcər bəy, Xudafərin körpüsünü ziyarət etmək nə idi, hansı mesajları idi? Rəhim bəy, yəni bilirsiniz ki, bu 44 günlük, yəni Azərbaycan deyə bilərəm ki, özünü müdafiə bir əks hücumda, savaşda yeni bir tarix yazdı. Azərbaycan demək ki, həm millət, həm ordu, həm ölkə, həm Azərbaycan dövləti. Yəni, belə olacaq ki, gələcəkdə də deyəcəklər ki, bu 44 günlük savaşdan öncə və sonra. Nəyə görə? Məsələ buradadır ki, yeni bayağı ərz elədim ki, yeni bir düzən yaranır dünyada və genel formada söyləsəm ki, siz bilirsiniz ki, bugün istər Fransa'da olsun, bu söhbətə qaydazıya Fransa'da, Avropa Birliği'ndə, Niderland, Hollandiya'da, bilirsiniz ki, İsveriyyədə, İsveç'də də bir türlü gəlib mənim ayağımda o məsələləri ilişdirirlər, qəzetlər var filan, birə də vara bilməyəcəklər, orada erməninin filanların əli. Amma məsələ buradadır ki, bu yeni düzəndə, yeni formada ki, girir dünya və burada Qafqazlar olsun və Asiyanın bu bölgəsi olsun, yəni burada türksüz, 300 milyondan artıq olan türksüz bu dönəmə girmək olmaz. Yəni türkün varı, dövləti, dövlətləri, ondan sonra yer altı, yer üstü, hər bir şeyi, Xəzərin özü, ged Üzbəkistan, Qırğızistan, Qazaxıstan, Türkmənistan, ya bu günləri hidrokarboni ki, demək ki, varlıqlar, ondan sonra qazı, nefti, pambuğu, qızılı və strateji bir məkan. Yəni, dünənə kimin istəyirdilər ki, hələ soğuk savaş dönəmi bitibdir, Sovet İttifaqı dağılıbdır bizim millətlərimizin əli ilə, başda Azərbaycanlılar olmaqla, yenidən o, demək ki, formu davam etdirmək istəyirdilər. Yəni nə? Yaxşı, Türkmenistan dövləti var. Var, amma görməməzlikdən gələk. Və yaxud, misal deyim də, ay orada gəlsin, demək ki, Rus otursun bunun sərhədlərində və ucqar bir yer kimi yaddan çıxsın, gəlsin. Və yaxud Üzbəkistanda və yaxud Qırğızistanda gündə bir formada qatışdıraq və yaxud Qazaqistanda bunlar hamısı Türk dövlətləridir, Türk topraqlarıdır, Türk ölkələridir və birbaşdan Doğu Türkistana dək bunlar hamısı Türkdürlər. Yəni bir Türk erası başlayır. Bunu demək ki, görmək lazımdır. Yəni sən gələcəksən, misal deyək də, Batı dünyası gələcək, Əfqanistandakı probleminə görə böyük Türk dövlətlərindən bazı alacaq, ora uçacaq, öz ordumuzunu oturdacaq, qalxacaq uçağı. Amma gələndə haqq adalətə İnglosaksonlar, Avropa Birliği, ondan sonra nə bilim, Şanghay Birliği və filan və Ərəb Birliği, hamısının Ortodoks Birliği, İslaviyan Birliği, amma bu Ərəb Birliği və yaxud gələn besi başqa var çox. Ona görə burada Türk Birliği'nə ki, var olan bir millət, Türk milləti və bunun dövlətləri bunu inkar ediləcək.
göz ardına salınacak. Ben burada bu Karabağ'da sizin de bilirsiniz ki Minsk grubu var. Minsk grubunda kim idi? Fransa'dı, Rusya'dı, Amerika'dı. O demek ki 30 ile yakındı ki bizi süründürürsünüz. Ve emelde de belli oldu. İndi de Fransa'nın oyunlarına bak. Sen de demek ki sen Minsk grubunda ne ölürdün? Yemenlerine bakın da her şey yüze çıktı. Ona göre de sen burada ne ölürdün? Onda belli oldu ki Azerbaycan'ın ve demek olar ki Türk dünyasının Batı dünyasına, azad dünyaya dervazasının, kapısının qabağını bağlamak istəyirdilər. Yəni Damokles qılıncı kimin bir dənə demək ki təcavüzü, bir dənə faşist genositçi bir etnik qrupu salmışdılar Azərbaycan canına. Yəni bunu da silahları kim verib? Azərbaycan dövlət başçısı 30 dənədən artıq demək ki müsahibə verdi bu 44 gündə. Hamısında dedi. Dedi ki silah verməyin, təzyiq göstərməyin, silahı dayandırın. Bu Erməniyə silah verməyin. Mən sizdən soruşuram Sayın Rahim bəy, İsveçdə yaşayırsınız. O diyor Kopenhag'dan biraz oyna bir tane İsland ölkəsi vardı. İsland, Rizkavik. Ama bu İsland özü görün ne boydadır. Bunun özü həməşə demək ki, demək banklar problemi, ekonomi problemi. Ay İsland, sənə nə düşüb ki götürəsən bu Erməniyə silah verəsən? Dərdin nə? Erməniyə sən silah verirsən. Və demək ki, başqa ölkələrdə sizin bizlə düşmanlığınız nə? Hə? İndi burada bu Putin Sıxır yaxşı ilə deyir də o 24-cü Rus kanalında deyir. Deyir bizim ermənilərlə dərin din bağlılığımız var. Aha, təzə bunların yadına düşdü ki, bunların din bağlılığı var. Bu din savaşı deyirdi. Yəni siz onda Hristiyan aləmini qaytarırsınız orta əsrlərə, xat savaşı istəyirsiniz yola salasınız, buna da getməzsiniz, gedə bilməzsiniz. Millətlər buna getməz. Gəlişmiş dünya buna getməni getməyəcəkdir. Və siz bilirsiniz ki, Azərbaycan bu günlərin içində hər zaman söyləndi. Bu rəsmilərin tribunasında da söyləndi. Biz haqq ədalət savaşı aparırıq. Biz bir milləti genosid siyasətinə məruz qoymaq istəmirik. Baxın görün ermənilər demək ki Xocalıda nə yaradıblar. Elə indi həmin adamlar yaxalanırlar, saçları, saqqılları ağarmış, yalvarırlar da. Yalvarırlar da. Amma bunlar cinayət yaradıblar. Bu dəfə nə qayırdılar? Balistik füzələri saldılar Gəncəyə, Tərtərə. Və Bərdiyə və başqa yerlərə. Nə qədər adam öldürdülər. İndi məsələ buradadır. Siz buyurdunuz ki, Xudafərin, Xudafərin bütün Azərbaycanda, 50 milyonun artıq olan Azərbaycanda, demək ki, böyük bir təhcə abidə yox, tarixi abidə yox. Həm həsrət, həm niskil, həm də bizdə hələ Gülüstan, Türkmənçay yarası sağalmayıb. Yəni, bu günləri Almaniyanın bütövləşməsini hamı alqışladı duvarın yıxılması hamı alqışladı bəli günləri hamı həsrət çəkir ki Koreya birləşsin danışılır söhbət olur çaba göstərilir və dünyanın başqa yerlərində də parçalanmış millətlər parçalanmış ölkələr birləşirlər və formalaşırlar amma bizdə nə olub indi mən sizdən soruşuram Sayın Rahim bəy siz Azərbaycanlısınız Baxa görə ki, Arazın o tayı, bu tayında hansı bir Azərbaycanlıdır Gülüstan və Türkmənçay müqaviləsinin demək o yaralarını qəbul edə və deyəcək, yaxşı oldu da, onda elə Paskeviç və ya Xod Qribaydiv və kimsələr yaxşı oldu, gəldi mi? Yox, Azərbaycanda bu qəbul olunmuyor. Nədən? Bunun pasportu var, bizim ədəbiyyatımız var, bizim demək ki, musiqimiz var, bizim siyasətimizdə, bizim bu 200 ildən artıq demək ki, bu gedişatda Bizdə bu məsələ aydındır, açıqdır. Azərbaycanı parçalayıblar. Kimin əliyinə bəllidir. Azərbaycanı parçalayan Rusdur. Bəli, o zaman Türk dövlətiydi, Qacar dövlətiydi. Bunu parçalayıb kim? Rusdur. Və sağ olsun millətimiz Azərbaycanın quzeyində cümhuriyyətimizi yaradıblar. 102 sənə, 3 sənə bundan öncə Rus gəlib yenidən onu demək ki devribdir. Və sonra Sovet İttifaqı dağılandan sonra bizim də millətimiz quzeydə çaba göstəriblər. Yenidən dövlətimiz bərpa olub cümhuriyyətimiz. Yəni, sözümün canı budur ki, Azərbaycanın kiçik bölümü, yəni demək ki, Bakı, Sumqayıt, Gəncə, Ağıstafa, Toğuz, demək ki, Göçay, ondan sonra Ağdaş, Astara, Lənkəran və bizim şəhərlərimiz ölkəmizin bir parçası azad olubdur. Dövlətimiz bərpa olubdur. Amma Azərbaycanın böyük bölümü siz qəşə bilirsiniz.
Mən tarixə girmək istəmirəm. Ərdəbil, Təbriz, demək ki, Miyana, ondan sonra demək ki, Soğukbulaq, Sulduz, Meşkin, Xiyav, Muğan, Germi, Parsabat, Ənzəli, Həmədan, Qəzvin, Miyana, Zəncan. Bunlar hələ işğal altındadır. Yəni biz o boyda Rusi, o Rus imperiyasını görürük, adresi də deyirik. Deyirik, baxın, baxın Sayın Rahim bəy, böyük bir şanlı dava millətimiz dişinə, dırnağına, dırnağına Azərbaycan Cumhuriyyətini apardı. Mən bunu şahidiyəm, mən Bakıdayam. Millətimiz dişinə, dırnağına bu savaşı yapardı. Erməni ilə dişinə, dırnağına savaşdı. Əlbəyağa savaşdı bizim. Demək ki, özəl qüvvətlərimiz, ordumuz, könüllü gedənlər, şəhidlərimiz bunun sübutudur. Erməni hər tərəfdən yerləşmişdi və yerləşdirilmişdi. Hər tərəfdən 30 il içində silah, xəndəklər, tünellər, hər şey. Və bizim millət yıxdı bu, demək ki, mifi yıxdı və dağıtdı bunlar və əlbəyaxa və bildiniz də Şuşada yumruqla, təpik ilə və bunların toplarının tüfəngi, orada bizim top tüfəngimiz yoxdur, orada bizim artilleriyamız yoxdur. Hətta bizim duranlarımız da orada demək ki, istifadə olunmadı. Təhcə bizim əskərlərimiz, bizim zabitlərimiz əlinə, yumruqla, əlbəttə bıçağına. Sən əlində demək ki, topun, tüvəngin orada yerləşibsən Şuşada. Və neyini edəcək? Bıçaq da istifadə eləməyəcək. İndi deyilər bizi bıçaqdan doğradılar. Əcəl bəy, Şuşa döyüşləri haqqında o gün cənab prezident dedi, ayrıca bir traktat yazılacaq. Əlbəttə, əlbəttə. Mən bu günləri sayın Rahim bəy. Yəni bu, demək ki, indi bunlar Volqaqrad deyirlər, Stalingrad filan deyirlər, adları dəyişirlər. Düzdür bu 21-ci əsrdir, sürətli oldu. O nə deyirsə Sankt-Peterburgun, Leningrad, ya Stalingrad, Volqaqrad, o savaş qədər səhmədi. Düzdür bu günlərdə bizim soydaşımız biri yazmışdı ki, Çanakkala savaşında sonra bu ən böyük demək ki, fəthidir. 21-ci əsrdə bu sürətlə, bu savaş nədən? Bəli, dronlar vardı, İHA'lar vardı, demək ki, silah vardı filan, amma bunun Azərbaycanda Azərbaycanlılar can qoydular, candan maya qoydular. Adamın bir dənə mən tanıyıram, üzbəyüz ailədəndir, qohum-ağramadır, cəmaatı mən tanıyıram, rayon kəcək. Və adam bu günləri oğlunun, demək ki, şəhid oğlunun cənazəsini alır və özü də girir tabutun altına xanım, sabah həyat yoldaşı gəlir, cənazəsi gəlir. Və mən sizə bir şey söyləyim, söyləmişəm ki, başqa televiziyonlarda da, verilişlərdə də. Azərbaycan ordusundan bir nəfər də qaçmadı. Deyib altını çızıram. Bir nəfər, ermənilər özü dedilər, 10 min nəfər adam qaçıb. 10 min nəfər və bizim millətimizdən hamı özləri doğutələb ata balasını vırdı qoltuğuna getdi savaşa. Yəni bu ehanəti sildi bu millətin üstündən, bu ölkənin üstündən. Və Şuşa savaşında, Şuşanın özündə, Şuşanın alınmasında, ha istər Fuzulunun da, istər Qubadlının da, istər Zəbrayının da, tam yerləşmişdilər, tünellər qazmışdılar ki, bunun içində treylerlər, tankinar gedirdi ermənilər. Yaşay hazırlıq görmüyor. O deyə o, Paşinyan gəlin meydan oxuyurdu. Savaşmışıq, almışıq, gəlin savaşın aldı. Savaşıdı, alındı. Dəyanırdın da, bənə qaçdın tez demək ki, Putinin prezident demişdən dabanın yaladın. Bir dəyanırdı da, az qalmışdı, dəyəqələr hesab edildi ki, Xankəndi də qutarmışdı. Oradan da qorxub qaçmışdız. Və 25 mindən artıq da sənin 50 mindən artıq əskərin, sənin ordun demək ki, Ermənistan ordusu Azərbaycanda nə ölürdü? Cəsarətiniz vardırsa, çıxırdınız bu 30 ildə deyirdiniz ki, Ermənistan dövləti Azərbaycanla savaşır. Demədiniz ki, bəs onda burada teröristləri dəstəklədiniz. İndi gəlib deyirsiniz, vay bizim orada 25 min əskərimiz qalıbdı, vay orada teröristlərimiz qaldı, vay belə oldu. Azərbaycanlılar çox doğrudan da humanist və insanpərvərdilər. Yoxsa gərək sizin nəslinizi kəsirdilər. Amma Azərbaycan nə etdi? Rəhminlə, ədalətlə yolları açdı, gedin. Amma o qədər hayasızdılar. O qədər demək ki, bunlar əclafdılar. Gətirir, deyir ki, mən gətirirəm. Hələ vırılıblar, gediblər. Bunlara aman verilib, gedin. Yenə təzədən gəlir Kəlbəcərdə, yol üstündə gətirir, demək ki, isti suda dərbaza qoyub, qapı qoyub. Bizimkilər də gedib tap deyib, qualiyyə tapdamaq görə eləmirdilər. Gələk bunları bağlayırdılar birdən-birə gülləyə, hamısını sən gətirib dərbaza qoyursan. O kətdən çıxırlar, qaçırlar o bizikəndə. Qadın xayraqlarına Kraşnikov verirlər, silah verir, meydan oxuyurlar. Qaydacaqsınız. Hara qaydacaqsınız? Hara var, əzizim. Yəni, əlbəttə ki, bu sizin fikrinizdir.
Ve dünyanın da özkanlığı var ama Azerbaycan çok büyük bir, dediğiniz gibi, çok büyük bir humanistliği gösterdi. Ben size bir şey diyeyim. Kelbecer'den insanlar 2 saatin içinde, 3 saatin içinde oranı terk ettiler. Ama bizimkiler Kelbecer'e 10 gün vakit verdiler. Kelbecer'de, Xocalı'da indinin özünde, bu muharebe dövründe, Gəncədə, Bərdədə, Tərtərdə 99 tane sivil insanımız öz hayatını itirdi. Azerbaycan onların tarafında, ama Azerbaycan bir dənə sivillere güllə atmadı, kurşun atmadı. Azerbaycan o kadar humanistliği gösterdi ki Xan kəndinin, siz bayağıları dediniz, Şuşa qalasının alınması. Orada bir mesele var. Ne menedi bu da Sayın Rahim Bey. Bunu bəli protokollar var. Azerbaycan'ın devlet başçısı demez ama siz bilmeyen gördünüz o virtual alemde Facebook'ta da prezident demez ki bizim generallarla zabitlerle görüşür o binanın içinde. Orada da söyleyir. Demek ki Zengezur'da ondan sonra Göce'de ve demek ki bizden salınmış topraklar da İrəvan da bizimdi. Eğer Ermeniler Cine'de ay Fransa'nın, ay Rusya'nın, ay hansı teröristlerin, ay hansı demek ki hansı manikenlerin, hansı pornografistlerin oyununa gedə, yeniden bir oyuna qayda. Bu Paşinyan'ın hiç olmasa bu günlerde elə bil ki onun bir zerre başına çəkişləyəndən sonra ağlı biraz dəbərib deyəsən. Söyləyir ki, gəlin Ermənistanı qutaraq. Yəni bu Qarabağ Erməni mafiyasının əlindən canımızı qutaraq. Bu bizi fənaya aparacaq. İndi bir bakın görün, o buyurdu o humanist bir şey. Azerbaycan gösterdi. Bakın xaricdə nə reklamlar gedir. Gediblər yine demək ki şehre dönüblər reklamlar ve qaydarıq nəm neyini hara qaydacaqsan. Sənin toprağın dövür bırakır. Ona göre de bu günleri Azerbaycan devleti deyir. Ve Sayın Rahim Bey siz bilirsiniz ben de bunu yaşayıram görürüm. 30 binden artık Ermeni mən üzbəüz tanıdığım adamlar. Ermeniler bunların kadınları ve demek ki hayat yoldaşı nədir, nə bilim, qohumları. Bakıda yaşayırlar. 30 ildir bunlara biri demir ki, gözünün üstünde kaşım var. 30 Ve bu bin Türk Azerbaycan. milletinin toleransçılığı getirir. Ama bunlar ne gayırdılar? Defelerle siz de görürsünüz, şahit olubsunuz. Jurnalist bilirsiniz. Gettiler metronu partlattılar. Defelerle avtobusları yandırdılar. Vortaliot vurdular. Ondan bomba koydular. Da neler etmediler ki? Ve çok garibe bir, eybecer bir toplumdu bunlar. Getdilər dünyaya da yaydılar ki, ay bizim haqlı, haqlı. Nə cür oldu? Bəsən Qarabağda, nə bilim, demək ki, yalandan ortaya atılmış özüyü şer göstərirdin. Amma gedirsən ki, o tərəflərə özüyü vurursan, ölürcə başlayırsan ki, cəyənvəyə salırsan və qadınları, çocukları verirsən. Bakın görün, nə cür bir, demək ki, toplumdular. Çocuğu atıb qaçırlar. Evləri yandırırlar. Unitazı, tuvaleti götürüb aparır. Amma çocuğu qoyur, yaşlını qoyur. Azerbaycan götürür yaşlını, müalicə edir, yolları aparırlar təzədən onu örgədirlər ki, denen bizə işgəncə edib. Amma keçək əsas mətləbə zamanı qayb etmədən. Bəli, bu günləri söylədim ki, bizə Xudafərin körpüsü və demək ki, o 2 dənə böyük abidə hər bir Azərbaycanlının bunun 7-dən 70-ə demək ki, bunun həm nisfilidir, həm varlığının nişanəsidir, simgəsidir və bildiniz ki, son zamanlar işğalçı demək ki, Ermənistan dövlətinin teröristleri gətirdilər orada eybəcər işğalçı Tehran rejiminən bilirsiniz ki, Xumarlıda gətirdilər orada baraj keçdilər, sədd keçdilər, onun üstündən də bir dənə yol çəkdilər, asfalt yol çəkdilər, jeneratoru qoyub işıq aparırdılar. Və oradan su götürürdülər, teröristlere verirdiler bizim işgal edilmiş topraklarda, Cəbrayıl'da ve onun etrafında. Ve o bendin üstünden, barajın səddin üstünden orada rahatçasına demek gördünüz o savaş başlananda silahdı ki, gelirdi Ənzəliyə, oradan da birbaşa o yolun üstünden teröristlere ve cinayetkarlara ve sonradan da başladılar hara? Demek ki Nurduz'dan böyle birbaşa Ermənistan üzerinden silahları versinler. Ama ne oldu? Azerbaycan'ın güneyinde milletimiz ayağa kalktı. Tehran rejimi gördü. Netekim ki Sayın Erdoğan söylemiştiler. Həsən Ruhani özünü yığıştır. Bu ot
sənin də bu Əlov sənin də ətəyini tutacaq. Onlar bildirər ki, Güney ayağa qalxır və çox burada başqa hadisələr baş verəcək. Təcili tez 4 dənə mallacığazları o Ərdəbildən və 3-4 dənə şəhərdən yığıldılar ki, bəli, bunlar təzə başa düşdülər ki, Azərbaycan, demək Qarabağ Azərbaycandır və Azərbaycan topraqlarıdır, işğaldadır. Day demək, erməni bunun qonşusu Azərbaycan qardaşıymış. Amma bu 30 ildə hələ də bunlar demək ki, bu ermənini bunlar həməşə dəstəkləyiblər. Amma Azərbaycan ordusu ki, yetişdi o təpəciklərə Cəbrayılda və çox gözəl oldu. O taydan Arazın o yüzündə qadınlar, gənclər, yaşlılar həm yığılıb sevinə-sevinə ağlayırdılar və gözü kör olsun demək ki, Tehran rejiminin. Nə qədər gəldi orada, tutdu, bastı, kəsdi, amma elə o taydan erməni demək ki, düşərgələrinin, silahlarının yeri o taydakı azərbaycanlılar bir türlü çəkib şəkilini, hər şeyini yetirirdilər ki, ey Azərbaycan ordusu, ayğolu təpəciklərin dalında erməni gizlənibdir. Vurun bunları. Və Azərbaycan demək ki, yayılım ateş gedəndə o taydan da hamı oynayırdı, əl çalırdılar və millət Təbrizəcə, Ərdəbil, Zəngəl, Tehranın özünə də ki, Azərbaycan bayrağı qaldırıldı. Və Tehranda Ermənistanın şeytan yuvası, cinayət yuvası üzdən rast səfircinin qarşısında və Azərbaycan səfircinin qarşısında millət getdi, növbəyə dayandılar ki, ad yazdırıb Azərbaycana yardıma qoşsunlar. Təbrizdə də Tehran rejimin ağayırdı. Həm çalışırdı ki, silahları göndərsin Azərbaycana, həm də bir yandan başladı orada bizim soydaşlarımızı, qadınları, qızları tapdasın, yaşlı insanların qabırğası sındırsın qadınları. Mən adından tanıyıram. Ev adamıdırlar. Ona görə də neynədi? Kimsə qoyun kəsdi sevincidən ki, Azərbaycan ordusunun qələbəsinin, dövlətinin qələbəsini və kimsə şirini payladı. İndi gedib abırsız rejim, cinayətkar rejim onları həbsə alır və dostluqdan danışır. Yəni bilmirlər ki, dövran dəyişilib, zaman dəyişilib. Cənab prezident də bunların hamısını bilirdi. Yəni 44 günlük ki, demək ki, Azərbaycan dövlət başçısı o bir türlü o saraydan çox az sıxmışdı. Orada hər şey rəhbəri gedirdi və layiqincəsinə də rəhbəri gedirdi bu işi. Dövlət də, millət də, ordu da alqışladılar, dayandı və göstərdi ki, bu işə qadirdi və bu işi axıra kimi aparacaq və amma oradan çıxdı, siz bilirsiniz ki, bütün Cəbrayıl, Qubadlı, Zəngilan, Ağdam, hər yan mina ilə doludur. Bu erməni eybəcərləri hələ gedə-gedə də hər yana mina əkiblər, doldurublar yeri göz. Siz bilirsiniz ki, bu gündə, İsrail gündə bizim demək ki, insanlarımız miniya düşür. 5 nəfər bu gün şəhid oldular və amma prezident bu təhlükəni nəzərə alaraq özü maşın sürərək və bizim demək ki, əsli, kökü, nəsli Güneydən olmuş Təbrizin Ərtabil şəhər kəndindən olan Mehriban xanımla birbaşa xudafərinəndir. Və bir hər hərəkəti, yəni bu külli Azərbaycana, külli Azərbaycan vaxtı ilə də söyləyibdir prezident. Mən o qurultayda varıdım. Yəni 50 milyonluq Azərbaycanın prezidenti kimin əndi o su qurağına bizim ənənəmizə, gələnəyimizə sadiq olaraq əllərini o suda yumdu və göründü ki, orada nə təkim ki, Şuşa alınandan sonra dedi ki, mən atamın vəsiyyətini yerinə yetirdim, mən deyirəm altını çızıram, sidələr var, yayılıb bizim televizyonlarda da. Heydər Əliyev də Əbülfəz İlçi bəy də hər ikisi Təbriz həsrəti ilə bu dünyanı tərk etdilər, hər ikisi CD-si var və görünür ki heç kəslər ürəyindən nə Təbriz niskili çıxıb nə Ərdəbil niskili keçib və prezident bütün təhlükələri nəzərə alaraq ora əndi və oranı ziyarət etdi, modern qaydada xanımı ilə birlikdə sonra çıxdılar ki, ay biz oradan demək ki zoom etmişdik ay snayper qoymuşdur, yox da sən, snayper, orada, sən bilirsən ki, nə olardı? Heç o snayperi demək ki, göyə də bir dənə orada güllə atılsaydı, orada Azərbaycanın güneyində böyük tikəniz qulağınız olacaq. Siz bilirsiniz orada durum nədir? İran adlanan yer partlamaq ərəfəsindədir. Amma bu 44 günlü savaşda güney başqa bir ruh aldı. Yəni, yenidən bu güneydə milli hərəkata 90-ların başlanğıcı kimin yeni bir ruh gəldi. Ona görə də İran adlanan yerdə küllü mətbuat və rejimin adamları dedilər ki, İran adlanan yer ikiyə parçalandı. Əlbəttə, Azərbaycanın güneyində
istiqlal hərəkatı, bağımsızlıq hərəkatı, azadlıq uğrunda, demokrasi uğrunda böyük bir hərəkat var. Bunun da örneği, göstergesi nədir? Zindanlar Azərbaycanlı ilə doludur. Məsələm orada demək ki, bizim insanlarımız var. Lətif bəy Həsəni, Abbas bəy Lisani, xanımlar var, Siyamək bəy və başqaları var. Bunlar nə günah ediblər sən bunlar 15 il zindan verirsən? Bəyə bunlar teröristlər mi? Azərbaycan türləri harada bir terör işinə əl atıbdır? Harada demək ki, durub de qanunları pozu ve zat. Və sən tutursan bir dənə hansı üzdəniraq veya İran adlanan yerdə qanun var mı? Qazı var mı? Sən tutursan 15 il, 10 il, 8 il zindan verirsən, qız qadınları həbsə alırsan, nə var ki? Qız qadınlar, xanımlar, çocuklar, böyüklər durublar, sevinirlər Azərbaycanın qələbəsi ilə. Bu da bunlar bunu çəkə bilmirlər. Bilirlər bunun ardından nə gələcək? Veya ərz elədim xidmət üzrə. Yəni yeni bir era başlanıb. Bu Qafqazlarda da, bu Türk dünyasında da bu günləri gücü burada kim koyur, kim sərgiləyir, sözü kim deyir, o da bəllidir. Sözü açıqcasına onu prezident də dedi. Dedi, gəldik o günləri, siz baxırdınız, Qubadlı da söylədi. Dedi, gəlmişəm, ordumla gəlmişəm. Göstərdi də bunu da, ordumla gəlmişəm. Və bu ordu da, nədir ki, ay bu günləri Azərbaycan dövləti durur, deyir ki, erməni, sən Azərbaycan vətəndaşı kimin, əgər sənədlərin, sənin demək ki, burada yaşayıbsansa, burada olubsansa, tarixi bəlli, yeri bəlli olubsansa, gəy yaşa, gəy yaşa. Amma, yenidən yenə də Rusun oyununa gələsiz. Ondan sonra, ay bilin, Fransanın oyununa gələsiz. Kimsələr xaricdən, ay nə bilin, Rus Angelesdən, hardan belizə əl çalalar, gələsiz. Oyun çıxardasız, ona görə də bu dəfə, ayrı formada olacaq. Yəni bu dəfə biləcəksin, aynən Zəngəzuru o yolu verməyəcəyik Zəngəzurdan, ay Laçın dəhlizində belirlərik, aynən demək ki, gizlənmişik kətlərdə, böylər olası bir şey deyil buna. Yəni Azərbaycan ordusunun, milli ordusunun bir türlü bir tərəfini görürsünüz, amma nədəkim ki, bu üzdən İraq, bu Köçəriyan da onu taydı, Paşinyan da, o birisilər də söylədilər, Azərbaycanın demək ki bir dənə də əsas ordusu var. Onun da demək ki yumruğunun gücünü gördünüz. Özəl qüvvətlərin gücünü gördünüz. Haralara zəhk edirlər, nə edirlər və bu millət də bunun arxasındadır. Azərbaycanın güneyinə sayın Rahim bəy gəldi. İran adlanan yerdə dövlət üzlərində paramparça olmalıdır. Olur və bunu da görsənir. Tehran rejimi bundan haykuyu salmışdı ki, ay Azərbaycan dövləti hardan nə deysən günəmiz dəstələr gətirib Suriyadan. Bax, onlara ehtiyac var idi. Azərbaycanda millət durub, demək ki, könüllü, cavan uşaqlar bırakıblar bir ailədən 4 uşaq, 4 dənə oğlan, kürəkənləri də götürüb, qaçıblar könüllü savaşa. Heç buna ehtiyac var başqa yerdən Azərbaycan gedə. Və niyə birini tutmadınız? Və niyə birini tapmadınız? Tehran rejimdə haykuyu çalır ki, aynən Daiş, ay filan. Ay Tehran, səndən biri soruşa bilərmi ki, 2 həftə bundan öncə, hələ deyək ki, indi İsraillər də himzi minən deyirlər. Tehranın sokaqlarında o Talibanın tanınmış əsas rəhbərlərindən birini və Suma Kenya'da o Amerikanın səfircini partladanı qızı ilə bir yerdə kim terör edir Tehranın sokaqlarında? Və dünənləri Tehranın sokaqlarında gəldilər sənin əsas beyni. Yəni, sənin demək ki, nüvə silahında, sənin demək ki, nüvə silahını, nüvəni qıdalandırmaqda əsas beyinlərizdən birini, aparıcı adamı və vurdular getdi. Yanındakılarını öldürdülər. Sən özünüz də deyilsiniz. Özləri o jeneralların deyirlər ki, day bizim təhlükəsizliyimiz, demək ki, o torumuz yırtılıb. Nə təkim ki, ermənini də etibar etdi ki, ümid bağladığı o xəttlər hamısı sındırıldı, o tünellər hamısı qırıldı. İran adlanan yerdə də tor cırılıb. İndi hay salırlar ki, Azərbaycanın qələbəsi, bəli, burada Sayın Rahim bəy, bir yenidən bir dövlət doğdu, yenidən bir millət doğdu, yenidən bir ordu doğdu, gücü ilə, iradəsi ilə, pulu ilə, varı ilə, dövləti ilə, dünənə kimin 30 il içində bu cür güclənmişdirsə, indi demək ki, ondan qat-qat artıq gün keçdiyizən pullaşır, güclənir silahı, onun zabiti, əskəri, jenerali. Siz bu dəfə baxdın ki, bu dəfə savaşdasınız. Sayın Rahim bəy, hər şey saniyə-saniyə hesab olunmuşdur. Qarız-qarız hesab olunmuşdur. Hər bir şey. Sayın dövlət başçısı da dedi. Dedi, çox adam deyirdilər ki, mən oldu, siz keçirsiniz, Fuzulini alırsınız, Cəbraili alırsınız,
Zəngilanı alırsınız, Şuşanı alırsınız ama Ağdamı almırsınız. Söyledi dedi koy bir sirri açın mən. Niye Ağdamı almadık? Ona göre ki ermeni faşistleri getirip orada 4 tane ordu yatırtmışdılar. Ve gözleyirdiler biz oradan hücuma keçsək. Oradan demek ki bizim orduya karşı hücuma keçsələr. Dedi biz getirdik bir gücü de koyduk orada başlarını məşğul elədik. Ve arkalarından keçdik geldik. Ve burada yani burada her şey hesap olunmuş. Her şey demek ki zamanı, imkanı, silahı, malı her neyi hesap eləmişdiler. Ve Azerbaycan da gün keçdiysen yine güclənəcək. Ve burada Sayın Rahim Bey büyük bir hadisə baş verdi. Yani bu tarihi bilenler, bu 200 ili bilenler ve özellikle bu son 30 ili bilenler, devletimiz bərpa olandan sonra 1918'i 20. ili bilenler, mübarek Türkiye Cumhuriyeti'nin ordusu, yeni Enver Paşalar, yeni Nuri Paşalar, yeni Paşalar qayıtdı Azerbaycan'a. F-16'lar da prezident demişken Gəncədə oturmuşdu, özü demək görevinin başında. Ve indi de gelirler, öz yerlerini alalar, her şey öz yerinde olacak. Zaman keçdiyi zende, böyük Türk milletinin xeyrinədir. Ve burada bir mesele var. Sayın Rahim Bey, icazayla bir söz soracağım. Burada bizim milletimiz, ordumuz, devletimiz, qələbəmiz, yani 100 ildən sonra, ben Türkiye'deydim, ve 100 ildən sonra bir dana boş sindrom Türkiye'de sındı. Ay Cüneyin adını çekmeyin, nem Cüneyde demek ki Tehran rejimi küsər, inciyer, nem belə qabasına dəyər, nem filan, bu sındı. İndi Türkiye'de hamı deday demirlər Azeri, Türk deyirlər. Ve bütün debatlarda Cənubi Azerbaycan, onun başkendi Təbriz deyilir. Ve debatlarda, söhbətlerde, mətbuatda, parlamanda, siyasetçilerde, jurnalistlerde hamısı Güney məsələsini konuşurlar ve məsələ açılıbdı. Bir proje etmem var ki, mən özüm indi burada onun yeri deyil, ama məsələ buradadır ki, Azərbaycanın kuzeyinə gəldikcə, devleti arasında, devletler arasında bəli protokollar var. Devlet rəsmiləri bəlkə bir sözü demir. Ama Azərbaycanda mətbuat, jurnalistler sizden iraq, bəzi sağlam jurnalistlerden iraq. Bəsdir bu Tehran səfircinin qabağına gedib orada hansı zaman Tehran səfiri səni çağıracaq, o bir gecə səni yağlandıracaq. Bəsdir bu demək ki, örgəşin bu millətdən, örgəşin bu demək ki, ordudan. Gedib o səfircinin qapısında demək ki, yalanacaqsınız və hansı təmənnada bulunacaqsınız. Yox, Güney məsələsini Quzeydə danışmayaq. Sənə kim demişdi? Dünene kimi bir tane devlet memuru vardı təəssüflə. Ali Həsənov deyib. Ali Həsənov kim idi? Gəldi küləh də apardı Ali Həsənov kimleri. Azərbaycanın birbaşa taleyi Güney ilə bağlıdır. Və burada böyük biz bir tarixə keçirik, bir dönəmə keçirik, yeni düzənə keçirik. Bu Güneysiz olan bir şey deyil. Buna görə də bizim, Rahim Bey, bitirirəm bunu. Yəni bizim mətbuat, bizim siyasi adamlar, bizim partiyalar, bizim ziyalılar, ne oldu Güney məsələsinə gələndə ağza qoğut atırsınız, su atırsınız? Ona görə ki, bəzilərin qanında bozukluq var. Bəziləri haralara bağlıdırlar. Beşinci kolon təkcə Rusiyanın beşinci kolonu deyil. Bura Tehran rejiminin də burada oturttuğu, yapılandırdığı çox şeylər vardı. İrtiziya qulluq edənlər, şavinizmə qulluq edənlər. Ona görə də, bəy, Azərbaycanın kuzeyində prezident bunu gördü, mesajı verdi. Xuda afərinə əndi, nə olar, prezident dedi, qayıdıb deyir, bəli, filan ölkə ilə də dostluq. Elə dost deyə dedi ki, prezident deyir, bunun alicənablığını göstərir. O da sabah çıxardır, yazır ki, snayperi ora qoymuşdur. Yox da, xox. Ona görə də məsələ buradadır ki, Azərbaycanın güneyinin məsələsi, Azərbaycanın gündə bütövlük məsələsi bu birinci sıradadır. Yəni, sabahları bu İran adlanan yer, bu rejim her tərəfli dağılmaqdadır, çöküb bunun her bir tərəfi. Ve bizim orada, ben bu söhbətin bu hissəsindən mən sizden soruşuram. Sayın Rahim Bey, Sayın Rahim Bey, baya bizim 22%, 20% toprağımız Qarabağda, o Azərbaycandır, Güney Azərbaycan, Azərbaycan deyir mi? 35 milyondan artıq olan orada mənim insanım işkəncəyə, işğala, səfalətə, xəstəlikə məruz qalan, işkəncəyə məruz qalan bu millət millət deyir mi? Heç kəs bunu da bilməyəcək. Yəni bunu kimsələr durub düyünləri dövlətin məsləhətini dövlət başı bilər, dövlət bilər. Jurnalist, necə sən görürsən bu işi?
jurnalist sen durursan hem mübarizi dəstəkləyirsən, hem demek Azerbaycan'da demokrasinin kənarında o gedib İsveci de görürsən, bəyənirsən haqq ədalətin kənarında. Nə təkim ki, Qarabağda Sayın Dövlət Başçısı da söylədi. Bizim savaşımız haqq ədalət uğrunda bir savaş idi, azadlıq uğrunda savaş idi, şabinizmə qarşı və faşizmə qarşı. Azerbaycan'ın güneyinde de bizim savaşımız haqq, ədalət savaşıdır. Azadlığımız, bağımsızlığımız ve istiqlalımız uğrunda. Bəli. Əjdər Bey, çok sağ olun. Əjdər Bey, baxın, siz Əli Həsənovların adını çəkdiniz. Gəlsin danışsın o da, Əli Həsənov da desin ki, mən de onda faktları. Deyirəm, sənin ne haqqın var idi ki, Azerbaycan mətbuatına, mən eşidə, deyirdin ki, mən eşidə, faktlarla. Mən de 30 neçə ildir bu işin içindeyim. Adamları qəşəh tanıyıram Azərbaycanda. Adı ilə, sanı ilə. Qəşəh tanıyıram. Bu Azərbaycanın quzeyində də, güneyində də, hansı dağın dibində, hansı bir yolda, hansı bir daş var, kəssəh var, var, hamısını tanıyıram adamlarla. Və biz bu illəri nə cür keçmişik? Güney məsələsinə baykot qoymaq, güney məsələsini demək ki, informasiya plakatasını aldırmaq bəzi məmur cığazların işidirlər. Prezident əgər bu günləri xudafərinə ənirsə, sən mesajı al. Al mesajı. Bu güney məsələ, necə güney durdu ayağa və indi hələ zindanlarda, bax, bizim baxın görün, bəy, düzdür şəhidlərimiz, yaranlarımız, amma Bakıda açıqcasına millətimiz bayraq açır. Mən ulusun bayraq açanları demirəm. O 5-ci qalın kim örgədi yola salır, ola ayrı bir şey. Amma Azərbaycan bayrağını, mübarək Azərbaycan bayrağını, Türkiyə bayrağını qaldırıb şənli keçirdilər. Amma güneydə nə? Güneydə bu milleti indi də bu qələbiyə görə ki şənli gedənləri zindana alırlar. İşkənciyə məruz qoyurlar. Yəni bu millet öz fədakarlığını, canfişanlığını güneydə də göstərib, quzeydə də. Və bu gündə hamı da deyil. Baxın görün bizim əskərlər o cəbhədə deyirlər. Təbriz adı çəkirlər, bütövlük adı çəkirlər. Ona görə də bu günləri bizim taleyimizi məmur cığazlar təyin etmir. Millətimiz, ordumuz, indi gücümüz də var və Sayın Rahim bəy, məsələ buradadır ki, bu formalaşmış gücün, bu ortaya çıxmış və sınaqdan keçmiş gücün hamısı bilir, fərqindədir, nədir və qorxu da çox, nə deyirsiniz, o şavinistlərin, irticacıların, işğalçıların canına qorxu düşüb, zaman da bizləndir, zaman da bu Azərbaycanlılarlandır və Türkiyəndir və bir şey var ki, mən də sizi təbrik edirəm, millətimiz, ordumuz, dövlətimiz bu əhanəti hələ Qarabağda bizim üstümüzdən götürdü. Necə deyirdilər ki, 4 dənə erməni ilə bacarmırsınız, onları gedin oradan tökün çölə, tökdük. Millətimiz, ordumuz, tökdü dövlətimiz. İndi də çox adam elə Bakuda da orada burada deyirlər, 4 dənə farsla bacarmırsınız. Onunla da bacarırıq, bacaracaq. Əgər bunun arxasında Amerika, İngiliz, Rus olmasa ki da ola da bilməzlər. İnanın bizim mənim bir dostum var. Əgər bəy. Buyurun. Yaşayır. Deyir ki, o qəşəng bir söz dedi. Dedi ki, deyirsən son həddimiz yavaş yavaş belə getsə Təbrizimizi də qaytara biləcəyik. Yəni, bugün dediyiniz kimi, Güney əslində baxanda müharibənin ilk günləri mənim yazımdadır. Əsas da Ermənistana daşınan tırların qabağını, önünü bizim soydaşlarımız kəsdi. Bəli. Norduz gərək bağlana. Bunu hələ unutmayaq. Gərək. Yəqin ki, unutmayaq. Və 50 milyon bir xalqımızın böyük Azərbaycanımız bizim o başdadır, o tərəfdədir və əsarət altındadır. Böyük Məhəmməd Əmin Rəsulzadə 1941-ci ildə, 45-ci ildə daha doğrusu, Pişəvəri, 46-cı il məncə, 46-cı il desəm, 46-cı ildə Pişəvəri 21 Azər hərəkatı başlayanda hər kəs deyirdi ki, Sovetlər Birliyinə bunlar qoşulacaqlar, Sovetlər Birliyi yenidən oranı da işğal edəcək. Böyük Məhəmməd Əmin Rəsulzadə deyir, kaş eləyəydi oranı işğal. Çünki Azərbaycan müstəqil olanda Güney Azərbaycan da müstəqil olacaq, deyirdi. Güney Azərbaycan, biz hər zaman yenə də deyirəm, mən buradan bütün Güney Azərbaycandakı Azərbaycanlı dostlarımıza öz təşəkkürümü bildirirəm. Həm biz seçdə hər şey dostlarımıza.
Hem dünyanın her yerinde yaşayan, Amerika'da yaşayan dostlarımıza, Avrupa'nın başka yerlerinde yaşayan dostlarımıza, ki Güney Azerbaycanlı dostlarımıza esasen, ki illerle de, 100 yıl, 10 illerle de Azerbaycan'dan çıkıyorlar ve Azerbaycan'ın halk sesini öz yaşadıkları toplumlarda layıkıyla temsil edip çatdırabildiler. Ben ona göre gençler de var idilerin içinde. Çok güzel gençlerimiz. Yine çok kızıl bir gençlerimiz yetişir. Ben o eğer kimse adını çeksem, kimse adını çekmesem inciyerler benden. Malmo'da mesela ancak bir şey diyeceğim, fırsattan istifade edeyim. Siz yok muydunuz? Ben gelmiştim Malmo'ya. Malmo'da mesela ben Elşen'le yoldaşıyla tanış oldum, yakından tanış oldum. Ne tür güzel gençlerimiz var. Yani yüzlerle de, onlarla değil, yüzlerle de böyle gençlerimiz. Stockholm'un özünde yani programlar eriyen gençlerimiz. Sayın Babeç Azad'ın programlarında, Ali Rıza Bey'in yazılarında, yani Güney Azerbaycanlılar biz Güney Azerbaycan diyende biz değil ki biziz de, yani biziz, özümüzü. Kardeşimiz değil. Türkler bizim kardeşimizdi. Bu ise bizim özümüzdü. Yani ben böyle hemşe demişim. Hayır Rahim Bey, izninizle hemen bir şey söyleyeyim ki, yani mesela burada da ki Bir şey bu diyeyim. efendim buyuruz. Bir şey diyeyim. Ama teessüfler olsun ki, teessüfler olsun ki ben bunu da demeliyim. Diasporamızın faaliyeti kanaatbaş olmadı bu 44 günde. Ben bunu demek istiyorum. Bu diaspora komitesinden gelen fikriydi. Yani bir aksaklık idi mi? Ya diasporaların özlerinden gelen aksaklık idi mi? İsveç'te faaliyet kifayet kadar oldu ama yani ben genelde dururam. Yani bunu diyorum. Bütün dünyada diaspora komitesinin teşkil ettiği bu koordinasyon merkezleri faaliyetlerini İsveç'te yine de dinam. Tek koordinasyon merkezi değildi. Yani İsveç'te federasyon var idi. İsveç'te yani başka koordinasyon merkezi, başka teşkilatlar var idi ki biz faal olduk ama yine de Malmö'da, Stockholm'da faal yoldaşlar, dostlar öz teşebbüslerinden ama genelde bakanda diasporanın faaliyeti yüreğimiz istediğimiz kadar olmadı. Teessüfler olsun ki. Ben dünyada olan diasporamızdan da yani daha çok, daha doğrusu daha çok bundan evvel faal olan diasporamızı demek istiyorum. Teessüfler olsun ki belki de muharebe dövründe hazırlanan bir komite olmalıydı. Muharebe dövründe yani hazırlanan bir komite yani bir kurum olmalıydı, bir yer olmalıydı, bir teşkilat olmalıydı. Ama şöbe olmalıydı Diyaspora Komitesi'nde en azı. Yakşı iş yapabilmedi. Yani biz bu günlere Ejder Bey bilirsiniz ki ben aziz dost tamaşaçılar, aziz hemvetenler bir şey demek istiyorum. Bugün Azerbaycan Federasyası, İsveç'te olan Azerbaycan Federasyası çok ahmak bir dilemmayla yüz yüze gelip ve bunun da epicentrinde, merkezinde bizim aziz dostumuz Ejder Bey Tavuzade'dir. Nedir? Çünkü profil şekline bozkurt simgesini koyun Ejder Bey. Mene de hemen problemler yaratmıştılar 2013. 14. ilde iki nefer o hemen problemi yaratmışlar ve ben bu hemen demeli bu federasyonun iclaslarında bunu gösterdiğime göre Malmö'da Ejder Bey İsveç Devlet Televizyonu benden kontraktımı bağlamadı, uzatmadı ben. Bir de buna göre uzatmadı. Başka şey yok, göre yok. Uzatmadım ben kontraktımı ve çok böyle seligeli beni yola saldılar orada. İsveç'in devlet televizyonunda iş girdim ben orada. Demeyim onun nedir? Bugün Qələbə simvolu dediğimiz, aslında Bozkurt simvolu Güney Azerbaycan'ın da birleştirici bir simvoldu. Başka bir mana verir. Yani Bozkurt manasından daha büyük mana verir. Yani Türkçülüğü manasını verir o. Ama
Bunu ele təqdim edirlər ki, burada bəli, Bozqurt təşkilatı terror təşkilatıdır. Asala kimi, nə bilim PKK kimi. Ama Asala'nın da PKK'nın da qabağını ala bilir. Mənə təhdidlər gəlir televiziyada proqramdan etdiyimə görə Asala'dan. Ama polisə vermişim əlbəttə. Ama Əjdər bəyə nədir? Bozqurt simgesini Orada Sayın Rahim Bey, çünkü bu konuya siz seçtiniz, biz Güney meselesini danışırdı. Yani 30 ben indi uzun müddetli İsveç vatandaşıyam, bağışlayasın. Buyurun, buyurun. Əjdər bəy, bu da Güney məsələsinə qədər önəmli bir məsələdir. Tamam. Ben onu söyleyeyim çünkü elə sizinle söhbətdən önce geniş bizim iclaslar vardı, təşkilatlar söhbət edirdik. Sizin de programınız vardı. Mesela buradadır ki, bu Bozqurdu ben bu gün göstermirəm. 30 neçə ildir bunu göstər. Bu da bu günün 10 ilin, 15 ilin, 50 ilin söhbəti dör. Böyük Türk milletinin bu bir simgesidir, simvoludur. Nədir sən Amerika'da eşeği kabul edirsən, o birisi gedir bir ayını kabul edir, o birisi gedir harada kaftarı kabul edir və İsveçlilerin özünü de mən demişəm onlara da. İndi götürüblər demək ki, orada çox bağışlayasınız, siz söylədiniz deyirəm. Mətbuatı, qəzetləri doldurublar mənə qarşı. Ay demək ki, mən orada bir dənə bayraq qaldırmışam. Bayraq diyor, bizim bayrağımız var. Bir şəkildir, Türk dünyasını göstərir. Çıxardıblar Ədliyyə Nazirliyinə şikayet açıblar ki, orada o xaritədə Ermənistan göstərmir. Göstərilmir. Ermənistan var idi. Tarixi, mən İsveç tarixini, mən tarixi bitirmişəm, biraz da tarixi həvəskarıya oxuyuram. Üç dəfə İsveç tarixini oxumuşam. Ermənistan var idi. Veyahut Ermeninin, elə gəlsə Ermeninin üç dəniz ortasında, Ağdəniz, Karadəniz, Xəzər dənizi ortasında gətirib demək ki, o da Xankəndidə evlərdən çıxır, karta bırakıp deyib. Veyahut ki, o birisi PKK-çı gətirib demək ki, Türk dünyasının yarısını Azərbaycanın da öz xarici. Əgər belədirsə, onda gəlin baxa görənə bir də hansı Türkdür? Veya biz, mən İsveçdə 30 neçə ildir, siz də bilirsiniz, fəaliyyətimizin əsas mərkəzi demokratik bir fəaliyyət. Kültürel bir faaliyetti. İllerdir biz bunu elemişik. Özleri de bilirler. Ve demek ki getsinler otursunlar. Ben de söylemeyeceğim soydaşlarımıza. Otursunlar İsveçliler danışaq. Tarihi bilmirsiniz. Türk dünyasında mən doğulmadan, menden de önce bizim böyüklerimiz de bu günleri Sayın Recep Tayyip Erdoğan'ın o da şaşırını koyular Brüsel'de. Orada da debat getirdi Brüsel'de parlamanda. Sayın Recep Tayyip Erdoğan'ın şaşırını koyular Bozgurdu'na. Ona göre de ben Rahim Bey, siz bilirsiniz, ziyalı insansınız, jurnalistsiniz. Hansı bir Türk dünyada terora eli batıp değil? Hiç yanda Ermeni Avustralya'da, Fransa'da, hemen bu Fransa'da, İngiltere'de, Amerika'da her yanda terörleyip Türkleri. Biz harda bir kesildi, hedelemişiz, terör etmişiz, ne etmişiz? Hansı harda bir Türk bu işgür ve özellikle Azerbaycanlılar. Bəli, bizim bir simgemiz var. Biri gedir it xaltasını boğazına salır, Erməni çıxır bir dənə filan, bizim də millətimiz qaldırır və bunun özü bir mifdir. Bizim tariximizdən gələndir, Dədə Qorquddan gələndir və bizim bütün Türk milləti, bunun istər Qagauzi olsun, benim Başqurdi olsun, bunun demək ki, ta hər yana bu Bozqurdu da bilir. İndi çıxardıblar, qorxurlar. Ne desen bu demek ki Bozqurt beleymiş ve gözellici buradadır Sayın Rahim Bey. İsveç Ədliyyə Nazirliyi mektup yazıp devlet de Nazirlər Kabinetinde bu söhbət gedib açılıb orada bir tane de faşist partiya bunun arkasında durup onun içinde de Ermənilərdir, onun içinde PKK'dır, Asaladır, Adnan deyiblər özleri yazıblar. Ona göre de demek ki Ədliyyə Nazirliyi götürüp bir seferlik cevap verip soydaşlarımıza da ben söyledim federasyonda. Cevap verip ki burada kanunsuz iş görünmüyor. Ejder Tavuz'a da kanunsuz iş görünmüyor. Ben de söylemişim. Yaxşı, ben geleyim. Ben bu Bozqurdu İsveç'in parlamanında da eyni demek ki simbolu kaldırmışam. İllerdi. Gelim demek ki İsveç'te parlamanın karşısında bayrağımı da getireyim. O Bozqurdu da biz bayraksız faaliyet göstermemişiz ki. Bize demek ki simgesiz faaliyet göstermemişiz ki. Biri demez sen kimsen. Sen nesisin? Elbette ben Ejder Tavuz'a diyorum Türk'üm. Demek ki Azerbaycan'ın milli rəmzilərim var, dövlətim var, bayrağım ve əsarətdə olan 35 milyon artık insanım var. İsveçlilere Sayın Rahim Bey, her defa bunu İsveçlilere söyleyende ki 35 milyonun yazı, pozu, gazetası, partiyası yoktu, inanmırlar. İnanmırlar.
Ve sonra ben niye demek ki milletimi informasiya blok adasına alım? İndi biri çıkıp bu günlerde yani geldi ile demek ki söz yerini tapdı. Bizim bu qələbədən sonra ister Niderlanda, Hollanda'da, Fransa'da, Avrupa Birliği'ndə birden bire elə bil ki qurbağa gölünə daş attı. Bunlar bir qorxuya düşüblər ki. Her yanda asala çıxır, hədəleyir, daşnaqsun hədəleyir. PKK da bunlara katılıbdı. Orada da, xaricdə də demək ki, ayda bu nədir, Hristiyan aləmi də bir türlü oyuna düşüblər. Ama o ölkələrdə qanunlar var, məhkəmələr var. Bundan sonra özləri də çıxırlar, özləri də yaxşı bir-birinə cavab verirlər. Ama bizə gəldikcə, mən elə soydaşlarımıza söylədim, yaxın zamanda mən İsveçə gələcəyəm. Gəlin buyurun danışaq. Ve biz sabit edilsin, yaxşı kulağı asırlar, kulağı asma kabiliyyatları var. Ki, deyir ki, bəli, siz səhv edirsiniz. Ve bir şey de var, Sayın Rahim Bey, 50 milyon Azerbaycan Türk'ü deyilende, Azerbaycanlı deyinde biz bunu boşuna demirik. Bu bölgede, bu Qafqazlarda, dünyanın burasında bu sülhün, azadlığın, demokrasının, insan haklarının garantisidir. Bunu bazaracaq, bu millet gösterip de. Neden? Biz birinci bura terörü ermeni getirip, biz bura 100 yıl bundan önce parlamentarizmi getirmişiz, cumhuriyeti getirmişiz, çoxunculuğu getirmişiz. Ama ermeni ne getirip? Terör getirip. Ermeni getirip onun bunun toprağını uğurlamak, bunu Rus'un özü de deyir. Yani mesele buradadır ki, bu günleri Türk dünyasını bu formada korkurlar. Aytuniye birdenbire demek ki, Türkiye Cumhuriyeti devleti birdenbire bu cür Azerbaycan'ın yardımına koştu. Axırı belə olacaqdı. Türkiye Cumhuriyeti devletinin mənafeyi icab edir. Azerbaycanda devlet girdi bu əks hücuma, bunu millet istəyirdi. Devlet de bunu icab etdi. Türkiye'de de millet istəyirdi Azerbaycanın kənarında. Baxın, siyasi partiyaların hamısı birbaşa Sayın Recep Tayyip Erdoğan'ın istəyinə demək ki, qol qoydular. Ona görə də bu söhbətlər bizim o adı sanı yaşamış şairimiz Xəl Rıza kimi necə ki demişdi, vız gəliyor, vız gedir. Bu bizim mücadiləmizdə heç bir şey yapa bilməz. Ona görə də İsveç də bir demokratik ölkədir, gəlişmiş ölkədir. Və amma Azərbaycanın güneyində biz o mesajı aldıq ordumuzdan da, millətimizdən də, dövlətimizdən də, dövlət başçısından da ki, siz də biz Qarabağda yaptıq Erməniyə Rusa qarşı, siz də güneydə yapa bilərsiniz, bunu edə bilərsiniz və güneyin də istiqlalı Güney Azerbaycan Demokratik Türk Cumhuriyeti de yaranacak. Ben Ejder Bey'e derin teşekkür ederim. Çok güzel bir program oldu. Sağ olasın Bey. Ve valla ben size teşekkür ederim. Bir verek, iki verek yani sorular hazırlamıştım. O soruları etrafında özü cevaplandırdınız. Seçmeme sorularıma ihtiyaç olmadı. Ve Allah sizden Ejder Bey, Allah sizden bu enerjini eski eləməsin. Bak, evvel birinci onu deyirəm. Enerjini milletimizden, ordumuzdan, dövlətimizden alıyor, varlığımızdan. Bey, hamımız sizde, hamılığımız, omuz omuza gedirik. Koruyun. Çünkü siz buna, bu xalqa, bu millete, bu ölkəyə, bu dövlete ve dövlətçiliyə çok lazımlı adamsınız. Ve siz doğrudan da dövlətçilik insanısınız. Siz Azerbaycan'ın iki... Rahim Bey, teşekkür ederim. Biz hamımız her zaman söylemişiz ki, hamımız devletimizin adamıyıq. Biz devlet adamıyıq. Bu cumhuriyetin, bu devletçiliğin adamıyıq biz. Bəli. Prezidentiyle şahsi tanıştığınız olub, şahsi müşavir, yani çok yani yakın münasibetiniz olub. Allah rahmet eylesin ikisine de. Abülfəz Elçi Bey'e de, Heydər Əliyev'e de Allah rahmet eylesin. Siz indi Azerbaycan devletinde, Azerbaycan devleti tarafından saygıdeğer insansınız. Ve İsveç'te valla biz sizi, İsveç'te sizi gören size həsrətdir. Ne olur? Esas da Azerbaycan'dasınız, başdasınız. Çünkü neye göre? Canınızla, kanınızla, torpağına, eline bağlı olan bir insansınız. Ben size deyim ki, artık ben de yavaş yavaş, desen sizin yolunuza gedib, ben de artık öz vətənimle yavaş yavaş integrasiya olmak istedim. Görün necə olur? Allah'ın cümle, bunlar danışmak hala tezdir elbette. Ama Ejder Bey, yine de deyirəm, Allah sizden bu kuvveni, bu enerjini almasın heç vaxt. Her zaman böyle enerjili olasınız. Her Rahim zaman... Bey, Rahim Bey, Tanrı demek ki bizim bu ömrümüzü biraz da artık edecek. Darıxma. Elə birdenbire Türkiye'de İstanbul'da minəcəyik, İsveç'de maşına minib, İstanbul'dan keçib,
Naxçıvandan keçib, Zəngəzurdan keçib, Bakıya var olub və Xəzərdə də demək ki, sahildə istirahat edəcək. O yolu biz keçəcəyik. O Zəngəzurdan, Mehrindən o yolu keçəcək. Özü də erməni ilə Rus baxa baxa. Amma ən qısa zamanda mən sizlə Kəlbəcərdə görüşmək istəyirəm. Hökmən. Hökmən, hökmən. O mübarək torpaqları biz görəcəyik. Təşəkkür edirəm. Sağ olun, bəyəm. Korusun. Sağ olun. Dövlətimizi korusun. Hər qalsın. Sağ olasın. Allah Azərbaycanımızı korusun. Sağ olun. Azərbaycan bir olsun. Mərkəzi Bakı olsun, mərkəzi Təbriz olsun. Bu arzu ilə inşallah Bakı var, həm də Təbriz də var. Bu arzu ilə biz bugünkü yayımı da bitirdik. Əziz həmvətənlər, dəyərli soydaşlar, həmişəki kimi mənim çox dəyərli qonağım Güney Azərbaycan Demokratik Türk Birliyinin sədri Əjdər bəy Tağızadə idi. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun, bəyəfəndim, təşəkkür edirəm. Hər vaxtınız xeyrə qalsın. Vaxtınız xeyrə olsun.